3000 büdcəli başlayan ev təmirimiz necə gedir? Sonuncu part. Bitdi bu qarşılaşma. Başa çatır. Evin hazır halını sonda göstərəcəm. Pərdə haqqında əvvəlki partlarda danışmışdıq. Tül pərdəni çıxardıb yerinə jalüz elədik. Mətbəxdə bar stolu üstünə asılan işıqları çox yaraşdırırdı. Bu sistemə ray spot, raylı aydınlatma, reys və s. deyilir. Taxt çıxart məntiqi ilə işləyir. İstədiyiniz vaxt zövqünüzə uyğun dəyişdirə bilirsiniz. Mənim seçdiyim bu işıqlar 3 fərqli rəngdə yana bilir. Telefonda tətbiqlər və yaxud da pultla idarə oluna bilir. Hamamda əşyaları qoymaq üçün yer yox idi. Ona görə şkaf yığdırdım. Güzgünü isə tərs çevirdim, çünki həqiqətən də dediyiniz kimi əl-yüz yumaq olmurdu. Yadınızdadırsa, santexnik səhvlərinə görə borular çöldə qalmışdı. Bu boruların üstünü bağlamaq üçün qutu hazırlatdım və yerinə tam oturdu. Artıq əşyaları qoya bilmək üçün balkona da mini bir şkaf yığdırdım. Tavana yapışıq olmağını istəmişdim, amma tavan əyriliyinə görə qapaqları tam oturmadı. Ona görə bir tık aşağı aldı. Birdən fərqinə vardım ki, evdə boydan güzgü yoxdur. Ev balaca olduğu üçün ayaqlı güzgü qoya bilməzdim. Hansısa divara bərkidilməli idi. Ən məntiqli gələn yer isə paltaryanın kənarı oldu. Soyuducunun arxasına isə dekor üçün 2 rəf və paltar asılqanlar elədim və keçək qapıya. Ən son antipas çəkmişdim və bəzi yerlərinə qalın çəkildiyi üçün boya axmışdı və normal rəngli boyada bu yaxşı görünməyəcəyi üçün həmin hissələri incəltdim. Daha sonra isə keçdim boyaya. Boya da 2 qat çəkilməlidir və birinci qatın quruması üçün 24 saat ara verilməlidir. Qapı rəngləməyin asan olduğuna, ustalardan daha yaxşı eləyə biləcəyimə necə inanmışam özüm də bilmirəm. Ortaya çıxan şey hələ ki budur. Birinci qat. Ümidim ikinci qatıdır. İkinci qatı isə dostlarıma həvalə elədim və məncə möhtəşəm iş çıxardılar. Son dəfə zibilləri tullamaq üçün qonşumuz Gülya xanım köməyə gəldi. Ən çətini isə səninlə sağollaşmaq olacaq. Çünki bütün yükümüzü, ağırlığımızı daşımısan, uf demədən, yorulmadan. Bu arada kamu spotu plastik yerinə atırıq, çünki plastikdir. Və bu evlə bağlı son dəfə sponsorumuz Abşeron Ticarət Mərkəzinə yollanıram qab almağa. Əgər uzun ömürlü qablar axtarırsınızsa, Luminark markasını məsləhət görürəm, çünki temperlənmiş şüşədən hazırlanır və daha dayanıqlı olurlar. Yox, əgər desəz ki, mən dəbdə olanlardan istəyirəm, o zaman adi boş qablardan da ala bilərsiniz. Abşeron Ticarət Mərkəzində hər növ var. Mən bəzəkli düzəkli olanlardan 1-2 dənə seçdim, digərlərini isə günlük istifadə üçün uzun ömürlülərdən seçdim. Ümumi 235 manat tutdular. Mətbəx mebelinin qiymətini soruşmuşdunuz. Məndə sadəcə mətbəx mebeli deyil, eyni zamanda bar stolu və digər şkaflar da olduğu üçün hamısının birlikdə qiymətini deyə bilirəm. O da 2400 manat və evin son halı. Və bir daha xatırladım ki, bu ev cəmi 20 kvadrat metrdir. Yəni sadəcə bir otaqdan ibarət studiyo mənzildir. Ümumi xərclənən məbləğ isə 17676 manatdır. Bu evi təmir eləməyə başlayanda cəmi 3000-lik büdcə var idi və açığı içimdə bir tərəf deyirdi ki, bəlkə də bu iş yarımçıq qalacaq. Amma siz və Abşeron Ticarət Mərkəzi yanımda olmasaydı, yəqin ki, bu görüntüləri heç vaxt görə bilməyəcəkdik. Dostuma verdiyim sözü tuta bilmək, belə gözəl bir nəticə çıxarmaq mənim üçün təkcə təmir deyil, çox dəyərli bir xatirə oldu. Və sizcə necədir? Bəyəndiniz?